Kırsan. Olmaz böyle. Ölkənin bir nömrəli komandasında mən hesab edirəm ki, belə legionerin olması düzgün deyil. Azarkeş də meydanda olmalı deyil oyun zamanı. Amma buna xüsusi insanlar baxmalıdırlar, stewardlar baxmalıdırlar. Daniel Jonas Pesale indi meydana daxil olan Azarkeş də əlbiyaxı oldu. Səhv etməmsə, məhz o idi. Hər şeyin sakit getdiyi bir halda. İndi qırmızı vərəq olacaq sözsüz. Yox, bu Katalin Tira idi. Onu açan meydana daxil oldu. Bax, bu sual olaraq qalır. Və indi hakim Ramil Diniyeva Qarabağ futbolçuları yaxınlaşaraq qırmızı vərəqənin göstərilməməsini deyəsən xahiş edirlər. Nəsə yanlışlıq orada oldu. Mən səhv etməsə Jonas Pesali həmin Azarkeşlə əlbiyaxı olan şəxs o idi. Tira deyildi. Qırmızı vərəqə Tirayı göstərilir, amma Ramil Diniyev Tiranı meydandan kənarlaşdırılır. Kənarlaşdırıb. Baxırıq bu epizoda. Bu Azarkeş, bu Tira. Bəli, Katalin Tira idi bu. Olmaz belə. Yox, Azarkeş, əlbəttə biz bunu təqdir eləmirik ki, meydana nə üçün daxil olub, amma futbolçunu gedib ona, heç o Azarkeş əlbəttə ona nəsə də eləmirdi də ki, yəni ki, onu vursun. Azarkeş zərbə indirmədi.